Azərbaycan Milli Şurası bugündən bütün xalqa bəyan edir. Bundan belə Azərbaycan xalqları suveren hüquqların daşıyıcısıdır. Zaqafqaziyanın cənub və şərq hissələrindən ibarət olan Azərbaycan tam hüquqlu müstəqil dövlətdir. Müstəqil Azərbaycanın siyasi quruluş forması Demokratik Respublikadır. Azərbaycan Demokratik Respublikası beynəlxalq birliyin bütün üzvləri ilə, xüsusən həmsərhəd xalqlar və dövlətlərlə dostluq əlaqələri yaradacaq. Azərbaycan Demokratik Respublikası öz sərhədləri daxilində milliyyətindən, dinindən, ictimai vəziyyətindən və cinsindən asılı olmayaraq bütün vətəndaşlıq və siyasi hüquqlar barədə zəmanət verir. Azərbaycan Demokratik Respublikası onun ərazisində yaşayan bütün xalqların sərbəst inkişafına şərait yaradacaq. Məclis-i Müəssisanın çağırılmasına qədər Azərbaycanda ali hakimiyyət, xalqın səs vermə yolu ilə seçdiyi Milli Şura və Milli Şuranın qarşısında cavabdeh olan müvəqqət hökumət sayılır. Dünya ölkələri Xarici İşlər Nazirliklərinə, Gürcüstanın çıxması ilə Zaqafqaziya Federativ Respublikasının parçalanması nəticəsində Azərbaycan Milli Şurası 1918-ci il mayın 28-də Azərbaycan istiqlaliyyətini elan etmiş, tərkibinə Qərbi və Cənubi Zaqafqaziya daxil olan Azərbaycan Respublikasını qurmuşdur. Siz zat ailələrindən xahiş olunur ki, bu barədə öz hökumətinizə məlumat verəsiniz. İmza Azərbaycan Respublikasının Milli Şurasının sədri Fətəli xan Xoyski.